regionun müdafiə sənayesi sahəsinə həsr olunmuş ən nəhəng tədbirindəyik. ADEX 2024-də. Azərbaycan Beynəlxalq Müdafiə Sərgisi Müdafiə Sənayesi Nazirliyinin təşkilatçılığı və təşəbbüsü və Müdafiə Nazirliyinin isə dəstəyi ilə həyata keçirilir. Bu sərgi bir çox qabaqcıl ölkələrin müdafiə sənayesi sahəsində əldə etdikləri nailiyyətləri və mühüm yenilikləri bölüşmək üçün unikal bir platformadır. Artıq 5-ci dəfədir ki, keçirilən ADEX sərgisi dost və müttəfiq ölkələrin sənaye müəssisələri və aparıcı şirkətlər arasında əlaqələrin qurulmasında mühüm bir rol oynayır. Bu sərgi dünya silah bazarında ixracın təklif olunan hərbi sənaye kompleksinin müxtəlif sahələri üzrə müasir müdafiə texnologiyaları, hərbi texnikanın ən son nümunələri ilə tanış olmaq, beynəlxalq hərbi texnika əməkdaşlıq sahəsində və yeni müqavilələr imzalamaq üçün geniş imkanlar yaradır. Sərgidə 38 ölkəni təmsil edən 270-ə yaxın şirkət iştirak edir. ADEX müxtəlif ölkələrin öz müdafiə və müdafiə sənayesi sahələrinin gücləndirilməsi, istehsal imkanlarının artırılması, müasir və innovativ vasitələrinin tətbiq edilməsi və təcrübə mübadiləsi aparılması baxımından önəmlidir. Biz Pakistandan gəlmişik və bu sərgidə nümayiş etdirdiyimiz məhsullar daha çox tanklar üçün nəzərdə tutulmuş lülə başlıqları, tanklar üçün əlavə ehtiyat hissələri və ümumi olaraq tank mexanizmləridir. Biz bu istiqamət üzrə ixtisaslaşmışıq. Sinerji Yüksək Teknoloji 2014 yılında Türkiyədə Kırıkkale'də kurulmuş bir firmadır. Makine Kimya, Roketsan, Aselsan gibi birçok firmanın alt tedarikçisi olarak başlayıp şu an yurt içi yurt dışı satışlarımız mevcuttur. Orta kalibre mühimmat ve büyük kalibre mühimmatların metalik aksamlarını üretmekteyiz. 20 milim, 40-46, 40-53, 60 milim, 81 milim, 120 milim, 122 milim, 152 ve 155 milim mühimmatların mekanik aksamlarını bu firm standımızda tanıtmaktayız sizlere. Bizim 35-dən çox hərbi fəaliyyət növümüz mövcuddur. Bizim burada sərgilədiyimiz hərbi məhsulların çoxu elektron təhlükəsizliyi ilə bağlıdır. Məsələ, jammerlər, uzaqdan idarə olunan siqnal kəsiciləri, təhlükəsiz mobil cihazları və hərbi elektron avadanlıqlarımız mövcuddur və eyni zamanda da kiçik, orta və böyük çaplı məhsullarımız var, istər ənənəvi hərb modeli üzrə, istərsə də müasir elektron hərb modeli üzrə. Burada gördüyünüz hər şey yeri istehsaldır. Yəni, hamısı İmpratek Şirkətlər Qrupunun portfoliyasına daxil olan bir mallardır. İlk adımlarımız olduğumuz üçün, təbii ki, bu gördüyünüz məhsullar hamısı Azərbaycan Mühəndisliyi Məktəbinin məhsullarıdır. Yəni, bu Azərbaycanda bizim firmamızın konstruktor bürosu tərəfindən layihələndirilib, bizim mühəndislər tərəfindən layihələndirilib, bizdə istehsal olunub. Təbii ki, tədarükçülər 50-dən çox tədarükçü ilə, bu maşınların istehsalı üçün 50-dən çox tədarükçü ilə biz hal-hazırda da əlaqədəyik və onlar bizə məhsul tədarük edirik. Hal-hazırda bizim maşınlarımız bu prototip fazasındadır və sınaqlara, yürüyüş sınaqlarına gedirlər və biz gözləyirik ki, artıq yeni ildən seriya istehsalına başlaya biləcəyik. Biz bu sərgidə şirketimizin portföyünde bulunan kimyasal harp maddelerini, zehirli endüstriyel kimyasalları, patlayıcı maddeleri ve narkotikleri tanımlayan el tipi burada görmüş olduğunuz cihazlar ve diğer cihazların tamamını Azerbaycan'daki kardeşlerimize sunmak üzere getirdik. Zaten bir kısmı hali hazırda Azerbaycan'da kullanılıyor.
Türkiye'de bu cihazlardan 2000'den fazla şu anda Türk Silahlı Kuvvetleri'nde, diğer kamu kurumlarında kullanılıyor. Azerbaycan'da da inşallah gerek Gümrük Komitesi'nde gerekse Cumhurbaşkanlığı Koruma Hizmetleri Dairesi tarafından bu cihazlar önümüzdeki dönemde kullanılmaya başlanacak. 5. Yubiley Azerbaycan Beynəlxalq Müdafiə ADEX sergisi ile paralel olarak 14. Beynəlxalq Daxili Təhlükəsizlik, Mühafizə ve Xilasetmə Badanlıqları SecureX Caspian sergisi de geçirilir. Burada nümayiş olunan ləvazimatlar, mühafizə sistemleri ve silahların perspektivli modelleri de iştirakçılar tarafından maraqla karşılanıb. Qeyd edək ki, Bakı Ekspo Mərkəzində Azərbaycan Beynəlxalq Müdafiə Sərgisi ADEX 2024 sentyabrın 26-sına dək keçiriləcək.